Azərbaycanda uşaq pulunun verilməsi ilə bağlı müzakirələr reallaşa bilər. Məlumatı Sputnik Azərbaycan açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov söyləyib. O bildirib ki, hazırda bu məsələ Milli Məclisdə müzakirə mərhələsindədir. Belə fikir var ki, ünvanlı dövlət sosial yardımı və digər yardımlar verilir. Ona görə də uşaq pulu verilməsə də olar. Amma elə müavinətlər var ki, onları verməmək də olar. Uşaq pulu isə mütləq verilməlidir. Çünki ünvanlı dövlət sosial yardımı bütün ehtiyacı olan ailələri əhatə etmir. Bununla bağlı müəyyən çatışmazlıqlar var. Ünvanlı sosial yardımı verilməsi ilə bağlı insanlardan çoxlu şikayətlər daxil olur. Deputat deyib ki, artıq uşaq pulunun verilməsi ilə bağlı Milli Məclisdə komissiya yaradılıb. Biz həmişə bu məsələni gündəmdə saxlamışıq. Çalışacağıq ki, uşaq pulu ilə bağlı müzakirələr müsbət həllini tapsın. Amma bu təkcə bizimlə bağlı olan məsələ deyil. Uşaq pulu məsələsi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də hesablamalar aparır. Onlar az təminatlı ailələrdə uşaqlara verilən yardımları əsas gətirirlər. Ünvanlı yardımın verilməsi yaxşıdır, amma nəzər almaq lazımdır ki, ünvanlı yardım birinə düşür, birinə düşmür. Biz rayonlarda qəbulda olanda da bunu görürük ki, ünvanlı yardımı ala bilməyən, amma ehtiyacı olan nə qədər ailələr var. Vahid Əhmədov uşaq pulunun verilməsində yaş məsələsini müzakirə olunduğunu bildirib. O deyib ki, bəzi təkliflərdə uşaq pulunun əvvəlcə 7-8 yaşa dək, sonra 17-18 yaşına dək verilməsi müzakirə olunur. Bu, dövlətin büdcəsindən imkanından asılı olan məsələdir, deyə deputat əlavə edib.